Salamu aleikum qiymətli dostlar. Sizə bu gün boşanmaq üzrə olan bir yaşlı ailə ilə bağlı gözəl bir hekayənə nəql etmək istəyirəm. Ənca sizlərdən xahişim, videoların davamı üçün kanala abunə olmağı unutmayın. Hazırsanız başlayaq. Məhkəmə salonu. Yenə bir ailənin boşanma işi var. Hamı toplanmış və hakimi gözləyirlər. Hakim içəri daxil olur və önündəki sənədlərə göz gəzdilərək yenə boşanma mədir. Sonra başını qaldırır və baxışlarını davaçıya çevirir. Bir yaşlı ailə diqqətlə onlara baxır. Onların yaşları çox idi. Maraq içində onlardan soruşur: "Boşanmaq mı istəyirsiniz?" Yaşlı qadının gözləri də olmuşdu. Oğlu yaşındakı hakimə baxır və öz hekayəsini danışmağa başlayır. "Oğlum, bu gördüyün adamla uzun müddətdir evliyik. Evləndiğimizin birinci il dövründə yoldaşım mənə sədəf çiçəklərindən ibarət böyük bir buket vermişdi. Onları çox sevməyə başladım, qulluq etməyə, əkərək onları yenidən yetişdirdim. Zamanla çiçəklər çoxalmağa başladılar. Evladım olmadığı üçün bütün sevgimi onlara verdim. Hətta onlara adlar belə vermişdim deyərək gözlərini yaşını silir. Hər gün sədəf çiçəklərimi sulayır, tez-tez torpağını dəyişir. Onları oğ şair sanki onlarla hər gün danışırdım bir gün baxdım ki yarpaqları saralmağa başlayır yoldaşım bağban işləyib çəklər niyə göz taralıb sol olduğunu soruşdum mənə dedi ki bu çiçəkləri gündüz deyil gecə yarısından sonra sula bunu duyduğumdan bəri onlara istər xəstə sağlam soyuqda istidə həmişə uzun müddət boyunda gecə saat 2-də yataqdan övladlarına baxan analar kimi sulamağa başladım Bu mənim yoldaşım olacaq. Adam bir gecədə mən qalxım, kömək edim demədi. Hakim diqqətlə dinləyirdi. Yaşlı qadın və bu yerdə onun sözünü kəsərək ondan soruşdu ki, "Yaxşı, boşanmaq üçün bu qədər vaxt niyə gözlədin? Tez də dava aça bilərdin." Yaşlı qadın göz yaşlarını silərək danışdı. "Ailənin müqəddəs olduğunu öyrətdilər bizə, evladım. Hər şeydən ötrü ailə dağıtmazlar. Boşanmaq üçün bıçağın sümüyə dayanması lazımdır." deyə cavab verdi. Açıqım gülümsəyərək anladım dedi və soruşdu: "Yaxşı, bıçaq nə zaman sümüyə dayandı? Nə oldu axı? Onu da anladım bizə." Bir neçə gün əvvəl deyə cavab verdi yaşlı qadın: "O gecə yorğunluqdan və ya qocallıqdan yuxuya qalmışam və çiçəklərimi su verə bilməmişdim. Onlar susuzluqdan saralıb solmağa başladılar. Yoldaşım olacaq adam heç olmasa məni oyandıraraq yardım etsəydi, amma yox, o qədər diqqətsiz biri idi ki, oyansa belə mənə yardım etməzdi. Belə bir adamla artıq Bir dəqiqə belə evli qalmaq istəmirəm. Xahiş edirəm bizi boşa ayın. Qadın susdu. Hakim biraz fikirləşdi və yaşlı adama döndü. Nənəni duydum. Söyləyəcək, çöləyəcək bir sözün var mı? deyə soruşdu. Yaşlı adam, "Var" dedi. Qarşı tərəfdən ağır şərtlər günahlandırıldığı üçün başını aşağı salaraq danışmağa başladı. Əsgərlikdə bir köçdə bağbanla işlədiyim vaxtlarda tanış olmuşdu Ayşə ilə. Ona o zaman sədəf çəhrlərindən buketlər verirdim. Bir-birimizlə yaxından tanış olduq, sevdik bir-birimizi. Sonra da evləndik. Bir gün Ayşənin boynunda ağrılar olmağa başladı. Və həkimə getdi. Həkim ona boyun kireclənməsi diaqnozu qoydu ona. Uzun müddət yataqda qalırsa, boynundakı kireclənmənin artacağını və bu səbəbdən hər gün qalxıb hərəkət etməsini söylədi. Amma yoldaşım çox inatçı bir idi. Həkim dinləmədi. Aramızda bu tartışma xeyli sürdü. Bu arada sədəf güllər çiçəklərini tökməyə başlamışdı. Ağlıma bir ideya gəldi. Onlara gecə yarısından sonra sularsa düzələcəyini, daha da gözəlləşəcəyini ona söylədim. Beləcə uzun süre yataqda hərəkətsiz qalmamasını, həkimin dediyi kimi etməsini istəyərdim. Niyyətim bu idi. Amma Ayşənin yuxusu ağır idi. Bu yuzdən saat 2-lərə qədər yatmırdım. Müxtəlif yollarla onu oyandırırdım. Hərcəcə onun balası kimi, evladı kimi sevdi, gülləri sularken gizlicə seyr edirdim. Onun bundan xəbəri yox idi. Amma keçən gecə qocalıqdan yəqin ki yuxuya qalmışam və onu beləcə oyandıra bilməmişəm. Çiçəklər susuz qalıb və bu yüzdən günahkaram. Yəni günahım bu. Buna görə ailəm məndən boşanmaq istəyir. Yaşlı qadın qocasına baxdı və qıçqıraraq ağlamağa başladı. Necə də yanılmışam deyərək səsləndi. Səndəliyə, səndəliyə qocasının yanına getdi ona sarıldı. Zald olan insanlar göz yaşları ilə onları izləyirdi. Hakim ayağa qalxdı. Və hər şey göründüyü kimi deyilmişdi elə. Sənədi əlinə alıb dava düşmüşdür, dedi və gözlərindən iki damla yaş düşdü. Bax belə dostlar. Sizdə başınıza gələn, bildiyiniz hadisələr varsa şərh bölümündə yazmağınızı xahiş edirəm. Növbəti videolarda görüşənədək. Allah'a əmanət olun.